Əjdaha elində doğulan dəyərli dostlar, bəri başdan nəzərinizə çatdıraq ki, əvvəlki 5 ildə müqayisədə 2019-cu ildə maliyyə durumunuz qat-qat yaxşı olacaq. Sanki pul mələkləri başınızın üstündə toplaşacaqlar. Əlbəttə ki, bunun üçün gərək hər bir işdə ədalətli, çalışqan, məsuliyyətli və humanist olasınız. Sizə ən böyük zərbə münaqişə yaratdığınız, insanları səbəbsiz yerə qarşı durmaya sürüklədiyiniz halda dəyə bilər. Bu səbəbdən də bacardığınız qədər dinli imanlı olmalı, böyük barışığa həvəsli göstərməlisiniz özünüzü. Yaz aylarından iş və kariyeranızda tutduğunuz mövqeyi bək-bək qoruyun ki, növbəti mərhələ üçün qarşınıza çıxan şanslardan bəhrələnə biləsiniz. 1988-ci ildə doğulan əjdaha üçün bu ərəfə xüsusi əhəmiyyət kəsb edəcək. Ələl xüsus da yaşayış və iş yeri Bakı kimi normal böyük şəhərlərdə olarsa. Belə adamları bu ildə tarixi hadisələr gözləyir. Onların taleyində önəmli hadisələr olacaq. Onlar çox maraqlı hadisələrin şahidi olacaqlar. Evlilik və sevgi tanışlığı üçün də çox önəmli bir dövr olacaq. Daşınmaz əmlak alqı-satqısı isə növbəti ilə saxlamaq məsləhətdir. Çünki qaban bu barədə sizə lazımı köməyi göstərə bilməyəcək. Sağlıq durumunuza gəlincə bildirək ki, xeyli gümrahlaşmağa nail olacaqsınız. Ümumiyyətlə, ədalətli olsanız, yamanlıq etməsəniz, ildən xeyli razı qalacaqsınız. Diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı unutmayın.